Hər kəsi salamlayıram. Bugünkü videoda biz sizlərlə bərabər adətən orta idarəçilərin və gənc mütəxəssislərin fikirlərinin və ideyalarının şirkətlərdə dinlənməməsi mövzusunda dedikləri, fikrimi, ideyamı, düşüncəmi rəhbərə, sahibkara dedim, amma o anda qəbul edilmədi və 3 ay sonra bu fikir qəbul edildi, tətbiq edildi, amma mənim adım çəkilmədi şikayətləri haqqında danışacağıq. Ümumilikdə mən hesab edirəm ki, bu mövzu olduqca ciddi mövzudur və əksər hallarda öz fikirlərinə və ideyalarına müsbət reaksiya almayan və əsasən də fikir daha sonrakı müddətdə tətbiq edildikdə bizim gənclərimiz, orta idarəçilərimiz bəzi hallarda üst idarəçilərimiz şirkətə qarşı incikliq yaşayırlar və öz aləmlərində qisas alırlar ki, mən artıq bir daha heç bir fikrimi şirkət rəhbərinə, sahibkarına demədim. Bundan öncəki videolarımdan birində mən vizyonun əhəmiyyəti və vizyon genişliyinin vacibliyi haqqında danışdım və mən düşünürəm ki, burada sıxıntı vizyonla əlaqədardır və bizim əksər hallarda mənim təcrübəm göstərir ki, Əksər hallarda problem bu mövzuda məsələ təklif verənin doğru şəkildə davranmaması və yanaşmamasındadır. Mənim təklifim bütün videolarımda da olduğu kimi bu məsələyə bir real misalla baxaq. Bir şirkət rəhbəri düşünün. Bu şirkət rəhbərinin 20 orta idarəçi, 5 üst idarəçi və 400 nəfər əməkdaşı var və bunun təklif edirəm ki, bir ə, sahibkarın və ya rəhbərin iclasında olan bir vəziyyəti düşünək. Bir orta idarəçi, 27 yaşında bir gənc, iclasdan sonra rəhbərə deyir ki, mən təklif edirəm ki, müştərilərimizlə əlaqədar bu-bu işləri görək, məncə faydalı olacaq. Burada mən vəziyyəti dondururam və təklif edirəm ki, biz bir klassik rəhbərin və ya sahibkarın beyninə girək, onun qəlbinə girək və onun həyat tərzi və ə, ümumiyyətlə ə, peşəkar həyatını bir fərqli rakursdan içərədən dəyərləndirərik. Bir şirkət rəhbəri, 400 nəfər əməkdaşı var, 20 orta idarəçisi, 5 nəfər top menecer üst idarəçisi var. Bu adamın əsas görməsi gərəkən 5 işlər var. Bunlardan bir 5 iş var. Bunlardan şirkətin strategiyası və strategiyasını qurmaq və üzərində işləmək, şirkətdə işləri davamlı sistemləşdirmək və standartlaşdırmaq, şirkətin brendi üzərində ciddi iş aparılmalıdır. Bu, ə, şirkət sahibi ə, maliyyə işlərinə davamlı nəzarət etməlidir, onları nəzarətdən buraxmamalıdır və şirkətin fəaliyyəti, ə, maddi fəaliyyəti, maliyyə fəaliyyəti şəffaflaşdırmağa doğru gedirsə, burada çox böyük bir iş yükü var və rəhbərlərlə iş insanları komandayı birləşdirmə. Amma ə, bununla bir rəhbərin sahibkarın işi məhdudlaşmır, bitmir. Kaş ki belə olsaydı. Düşünün ki, bir rəhbərin, sahibkarın ayın 20-sindən sonra ciddi sıxıntı baş verir. O, maaşları 10 gün, 15 gün sonra necə ödəyəcəyini, vergiləri və digər dövlət və tərəfdaşlar qarşısında olan öhdəlikləri, kirayə haqqları, icarələri ödənməsini düşünməlidir. Bu onun üçün ciddi stressdir. Buna əlavə olaraq bu ödənişləri etmək üçün o alacaqları düşünür amma hamsını ala bilmir. Bu da onun üçün əlavə bir iş yükü, beyin enerjisi və stressdir. Bizim sahibkarımız dövlət qurumları ilə əlaqələrə davamlı nəzarət etməlidir, onları kontrol altında tutmalıdır. Dövlət tərəfindən, qurumlar tərəfindən gələn yoxlamalar, kontroller, hesaba ola biləcək sərəncamlar, vergi yoxlamaları, bunlar onun zamanını və enerjisini alır. Bizim sahibkarın 20 orta aylıq idarəçisi var amma orta idarəçilərdən ikisi bu gün və növbəti 2 həftə ərzində işdən ayrılmaq istəyir. Bu rəhbər üçün ciddi bir gərginlikdir. Çünki ya onları tutmalıdır şirkətdə, tutmaqdan əlavə o 2 nəfəri yerinə yeni insanları tapmaq lazımdır. Digər 3 nəfər orta idarəçilərdə üst rəhbərlə də psixoloji problem var və bu işin keyfiyyətinə və şirkət daxilində kommunikasiyaya ümumi o bu hava və şirkət kültürünə birbaşa təsir edir. Bu sahibkarın xaricdən gələn qonaqları var. Onlarla ünsiyyəti qurmalı, onlara zaman və enerji ayırmalıdır. O özü xariciə davamlı getməlidir. Sərgilərə, görüşlərə, yeni partnyorlara axtarmağa. Bütün bunlara əlavə olaraq onun günlük işl işləri var. Rutin planlaşdırılan və planlaşdırılmayan, ani çıxan işlər, yanğınlar hansıları kösöndürməlidir. Əgər siz düşünün ki, mən bir rəhbər olaraq və ya bu videonu izləyən hər bir insan özünü o sahibkar rəhbərin yerinə qoysun, onun beynində davamlı bu qədər böyük işlər varkən, kiminsə ona ümumi bir fikir deməsi nə qədər onun beynində yer tuta bilər, nə qədər ona ayrıla bilər bir enerji və həcm olaraq. Zaman keçir. Bizim rəhbərimiz və ya mən uçuram xaricə və e, xarici uçarkən insan biraz daha rahatlır beyni, qopmuş olur işdən. Təyyarədə 2 həftə sonra, 3 həftə sonra yadıma düşür ki, kimsə mənə maraqlı bir fikir demişdi, amma fikir çox da tamamlanmamışdı, maraqlıdır. Kimin dediyi təbii ki, yadımda deyil, bu qədər iş və həcm işində. Amma fikri mən tamamlayıram beynimdə. Azərbaycana geri döndüyükdə mən o fikrin e, və o layihənin icra olunması üçün bir nəfər rəhbər təyin edirəm nö çəhsirə çox gözəl bir iş çıxardırıq. Bu təklifi verən insan təbii ki yada salınmır çünki yadda deyil və o adam şirkətə qarşı inciyir, incikliyini digərlərinə də bir şəkildə ifadə edir. Şirkətin daxili ab-havasına mənfi təsir edir. Mənim təcrübəm göstərir ki, adətən problem məsələ təklifi verənin doğru təklif verməməsindədir. Təkliflər ki, səthi və ümumi verilir. Təhlillər uyğun olmayan zamanda, yerdə, məkanında və tərzdə verilir və verilən təkliflərdə adətən bir məntiq, ardıcıllıq, sistem bir alqoritm olmur. Ona görə mənim bu kimi mövzularda bütün bizim gənclərimizə, orta idarəçilərimizə, bəzi üst idarəçilərimizə də şiddətli bir neçə tövsiyam var. Bundan sonra deyəcəklərimi diqqətlə dinləyin, çünki sizin karyeranıza və sahibçarla keyfiyyətli ünsiyyətinizə birbaşa təsir edəcək məqamlardır. 1-ci növbədə məsləhətim budur ki, əsla və əsla heç kimə, öz iş yoldaşlarınıza belə sahibkərə xüsusiylə heç bir zaman səthi, bitirilmemiş, tamamlanmamış mənci ilə başlayan bir çiy təklif verməyin. Bir dərinin təhlil aparın, konkret rəqəmlərlə olsun təklifiniz. Ondan sonra hansısa mövzuda danışın təklif şəklində. Bir digər məqam mənim gördüyüm təkliflərdə uzun və geniş danışmağa ehtiyac yoxdur. Bir rəhbərin sahibkarın uzun geniş mövzuları dinləməyə və onların çərilsində əlaqələri beynində qurmağa zamanı və enerjisi həcmi olmur beynində. Sizin təklifləriniz qısa, konkret, net və rəqəmlərə əsaslanmalıdır. Siz Üçüncü məsləhətim öz təkliflərinizi doğru zamanda, doğru yerdə, doğru insana, onun doğru beyin formasının olduğu zaman, doğru tərzdə təqdim etməyi öyrənməlisiniz. Dördüncü təklifim mütləq şəkildə öz təkliflərinizi yazılı şəkildə edin. Mənimlə görüşdə hansısa mənim əməkdaşım təklif verir, o məndən ayrıldıqdan sonra Bütün işlər axşama qədər mənim vaxtımı alır. Daha sonra yadıma salmaqda çətinlik çəkəcəm. Rəhbərlərin beyni bir kompüter yaddaşı deyil. Ona görə siz öz təklifinizi səsləndirdikdən sonra doğru yerdə, doğru zamanda bir səhifədə rəhbərinizə təklifi həm də yazılı şəkildə təqdim edin. Axşam evə gedəndə oxuyacaq. Yadına hər şey sala bilməz insan. Və mənim düşüncəm, bir düşüncəm, son düşüncəm budu ki vizyonunuzu davamlı genişləndirin. Öz rəhbərinizlə, sahibkarla, şirkət rəhbərliyi ilə ümumilikdə iş yoldaşlarınızla vizyonunuz geniş olanda onları daha doğru anlayacaqsınız. Onlarla ünsiyyət keyfiyyətinizi artacaq və heç kimdən inciməyin. Özünüzdə birinci növbədə nöqsanları axtarın və daha sonra təkrar öz təkliflərinizi verin. Hər kəsə peşəkar həyatında uğurlar arzu edirəm. Təşəkkürlər.